Salamlar sizə, xanımlar və bəylər. Xırdalan şəhərindəyim. Möhtəşəm bir dənə ev gəlmişəm sizə çəkib təqdim eləməyə. Dəyərli izləyicilərimiz, Kupçalı gözəl bir dənə həyət evi gəlmişəm çəkməyə. Xırdalan şəhərində yerləşir. Avpark Yaşayış kompleksinə yaxın bir ərazidə, 7 nömrəli məktəbə yaxın bir ərazidə. Gözəl bir dənə həyət evi. Sənəd kupçadır, dəyərli izləyicilərimiz. Sistemi kombidir, kürsülüdür. Daxil olaq, evlə sizi tanış edeyim. 2 mərtəbə, 4 otaq dəhliz hissəsidir. Bu evdən, xanımlar və bəylər, 2 dənədir, münasib qiymətədir. 80 min manat. 2 bacıya, 2 qardaşa qismət olası bir evdir. Bu qonaq otağıdır. Burada kladovkadır. Evin artıq əşyalarını, bankaları zadı. Yəni yığa bilərsiniz. Hamam sanuzerdir. Burada yerləşir. Mətbəx, görürsünüz, necə geniş, səliqəli mətbəxi var. Ev işıqlıdır. Qalxaq, ikinci mərtəbə ilə tanış olaq. İkinci mərtəbəyə daxil olduq. Bax, beləsinə bir boş ərazisi var burada. Xanımlar və bəylər. Burada şkaf kimi yığa bilərsiniz. Evin artıq əşyalarını yığa bilərsiniz. 2 mərtəbə, 4 otaq. Yenə də deyirəm, bu evdən 2 dənədir. Qiymət də münasib qiymətə. 80 min manatdır. Sənəd də kupçadır. 2 bacıya, 2 qardaşa, 2 qohuma qismət olası gözəl bir evdir. Burada da yerləşir əsas yataq otağı. Yataq otağı görürsünüz, necə geniş, qonaq otağı boydadır. Səliqəli evdir. Xırdalan şəhərində yerləşir, quru, hündür bir ərazidə. Burada da yerləşir bir yataq otağı. Səhifədə nömrə var. Kimə maraqlıdır, əlaqə saxlaya bilərsiniz. Səhifəni takib eləyin, dəyərli izləyicilərimiz. Kiminə sual var, verə bilər. Qiymət şirin qiymət, 80 min manat, kupçalı. Sağ olun, var olun.